yayımı Baksel'in desteğiyle izleyirsiniz. Bugün Bayıl Stadionunda Bakıda daimi fəaliyyət göstərəcək Manchester United futbol məktəbinin açılışına həsr olunmuş mətbuat konferansı keçirilib. AFFA'nın baş katibi Elxan Məmmədovun, Baksel şirkətinin baş icraçı direktoru Richard Shearer'in, İngiltərənin Manchester United klubunun marketing direktoru Jonathan Rigby'nin və klubun sabiq futbolçusu Mikael Silvestrin iştirakı ilə keçirilmiş mətbuat konferansında məktəb barədə ətraflı məlumat verilib, jurnalistlərin sualları cavablandırılıb. Mətbuat konferansı başa çatdıqdan sonra iştirakçılar və mətbuat nümayəndələri Manchester United futbol məktəbinin seçim prosesini izləyiblər.